Ermənistanda gərgin ictimai-siyasi vəziyyət fonunda sabiq məmurların və ailə üzvlərinin həbsi davam edir. Bu dəfə sabiq prezident Robert Köçəryanın oğlu Levon Köçəryan müttəhimlər kürsüsündə əyləşib. İrəvanda keçirilən məhkəmə prosesində o bildirib ki, ailəsi hakimiyyət tərəfindən artıq neçənci ildir təqiblərə məruz qalır. Ona qarşı irəli sürülən ittihamların isə heç bir əsası yoxdur. Qeyd edək ki, Levon Köçəryan ötən il İrəvanda baş verən kütləvi ixtişaşlar zamanı gənclərə meydana çıxmaq üçün çağırışlar etməkdə və polisə qarşı müqavimət göstərməkdə ittiham olunur. Məhkəmənin qərarı ilə sərbəst buraxılan Köçəryan ixtişaşlarda xəsarət alan polislərin apellyasiya şikayətindən sonra yenidən həbs olunub.